Allah'ın salamı olsun Əhl-i Beyt aşiqlərinə. Kanalıma hoş gəlmişsiniz. Bugün sizlərlə dində soruşulan bəzi suallara cavab verək. Sual 1. Allaha inam insanın həyatında nə rol oynayır? Deməli dostum, sahibsiz, nəzarətsiz, səliqə səhmansız bir mənzilə daxil olan insan istədiyini edə bilər. Əgər o könlünə keçəni etməsə, səbəbsiz olaraq ləzzətlərdən məhrum qalır. Amma sahibli, müxtəlif nöqtələrində kameralar quraşdırılmış səliqə səhmanlı evə daxil olan şəxs özünü evin qanunlarına uyğun aparmağa vəzifəli və məcburdur. Deməli dostum, varlıq aləminin Allah kimi sahibi olduğuna, əməllərinə görə sorğu-suala çəkiləcəyinə inanan, başqa sözlə, iman gətirən insan nəfsini cilovlayaraq Allahın qanunlarına tabi olacaq. İmanlı insan bütün əməllərinin nəzərdən keçiriləcəyinə əmin olduğu üçün Allahın bəyənmədiyi işlərə yol verməyəcək. Gözəl bir nümunə idi, gözəl bir izah idi. Sual 2. Üzümüzü Kəbəyə tutub namaz qılmağımızı əmr etmiş Allahın bizim ibadətimizə ehtiyacı varmı? Deməli, hamı evi üzü günəşə tiksə, günəşin işığı artmaz və əksinə hamı evini arxası günəşə tiksə, onun işığı azalmaz. Günəşin insanlara heç bir ehtiyacı yoxdur. Amma insanlar günəşin işıq və istiliyinə ehtiyacı olduqlarından evlərini üzü günəşə tikirlər. Buradan da belə çıxır ki, namazı əmr etmiş Allahın bizim ibadətimizə heç bir ehtiyacı yoxdur. Amma insanlar Allaha üz tutmaqla onun lütfündən faydalanır və inkişaf edirlər. Quranın İbrahim surəsinin 8-ci ayəsində buyurulur. Əgər bütün insanlar kafir olsalar, Allaha zərrəcə təsir etməz. Çünki o bütün insanlardan ehtiyacsızdır. Bu qədər. Yəni, iki sual oldu. Amma ikisi də gözəl bir sual və gözəl cavablar oldu. Kanalıma abunə olub, bildirimləri açmağı unutmayın. Oxuduğum hər şeyi sizlə bölüşürəm ki, siz də oxuduğum şeylərdən faydalanarsınız. İndidən təşəkkürlər.